İllərdə hər zaman represiyalar Azərbaycanın gündəmində olub, siyasi həbslər olub, işgəncələr olub. Amma etiraf eləyək ki, məhz son ildə Azərbaycan hakimiyyəti o zirvəyə, dırnaqarası zirvəyə gəlib çatıb. Hər kəs bunu qəbullədi ki, bir ilin ərzində Azərbaycanda siyasi məhbusların sayı 2 dəfədən artıq artdı. Yəni, Azərbaycanda siyasi məhbusların sayının 300 nəfərə qədər gəlib çatması bu, qeyri-adi bir hadisədir. Əlbəttə, olub Azərbaycanda siyasi məhbusların sayı 300 nəfərdən də artıq, amma bu, bilirsiniz ki, 90-cı illərdə AMON hadisələri ilə bağlı olub, ictimai-siyasi fəaliyyətlə bağlı olmuyor. İctimai-siyasi fəaliyyətlə bağlı bir qayda olaraq, bəli, son 10 ildə sizin də dediyiniz kimi Azərbaycan hakimiyyəti haradasa 100-ün üstündə saxlayıb siyasi məhbusların sayını, yəni azalan kimi yenilərini həbs ediblər. Azadlığa çıxanların yerini doldurublar, amma 100-ün üstündən də çox qalxmayıb. Amma indi 300 nəfərdən söhbət gedir. Bu bir fərq. İkinci fərq odur ki, əgər əvvəllər ümumiyyətlə bu təqiblər müxalifəti, vətəndaş cəmiyyətini, azad medianı zəiflətməyə yönəlmişdirsə, haqlısınız. Azərbaycanın köklü media orqanları çoxdan qapatılıb. Azadlıq qəzeti 2016-cı ildən qapatılıb, Azadlıq radiosu uzun müddətdir bloklanıb, Meydan TV uzun müddətdir bloklanıb, çox sayılı vaxtı ilə məşhur olmuş qəzetlər, saytlar satın alıb, bəziləri bloklanıb. Onlar hamısı doğrudan da keçmişdə olub və belə reaksiyalar olmayıb. Çünki ən böyükləri bloklasalar da heç olmasa xırdalar qala bilirdi. Amma indi artıq məqsəd, Azərbaycan hakimiyyətinin məqsədi zəiflətmək deyil, məhv eləməkdir. İndi artıq bu işi bitirmək istəyirlər. Nə, vətəndaş cəmiyyətini, azad mətbuatı, müxalifəti bir var zəiflədəsən, onun çox güclənməyinə imkan verməyəsən, bir də var artıq onu məhv eləyəsən. Belə deyək də, onun son o, nəzarət atışları ilə onu bitirəsən. İndi Azərbaycan hakimiyyəti o mərhələyə qədəm qoyub. Bu mənada mən vurgulamaq istəyirəm ki, indi baş verənlərin hər halda əvvəlcilərdən fərqi var. Amma mən sizin sualınızın məntiqi ilə razıyam, Qənimət bəy. Bütövüşdə çox şey dəyişir. Yəni, sadəcə repressiyalar artdığına görə münasibət dəyişməyib. Ola bilsin ki, dünyada elə dəyişikliklər baş verib ki, o dəyişikliklər olmasaydı, hətta bu 300 nəfər siyasi məhbusa da indişi kimi reaksiya olmazdı. Nələr dəyişib dünyada? Çox şey dəyişib, mən onlardan ən önəmli saydığım bir neçə məqamı vurulamaq istəyirəm. Birincisi, dünyanı çox ciddi şəkildə dəyişdirib Rusiya-Ukrayna savaşı. Rusiya-Ukrayna savaşından öncə Qərbin, Avropanın özgüvəni zəif idi. Onlar ümumiyyətlə gözlərinin qabağında avtoritarizm regionda güclənirdi. Bilmirdilər ona necə cavab versinlər. Və gəlin biz xatırlayaq ki, nəyin ki, ayrı-ayrı siyasi məhbusların azad edilməsi üçün adekvat tədbirlər görülmürdü. Hətta o böyüklükdə Yarımadanın, Kırımın, böyük bir muxtar respublikanın Rusiya tərəfindən işğalına, Donbasın işğalına 2014-cü ildə çox simvolik sanksiyalarla cavab vermişdilər. O cümlədən Rusiya ordusunun Gürcüstana girib Tiflisin bir neçə 10 kilometrliyinə qədər gəlib çıxmağına heç bir sanksiya tətbiq olunmamışdı. Yəni, biz burada obyektiv olmalıyıq ki, söhbət təkcə bizim siyasi məhbuslara bicanəlikdən getmirdi. Təkcə Azərbaycandakı seçki saxtakarlığına göz yummaqdan getmirdi. Ümumiyyətlə, dünya sanki yuxuluydu. Yanlarında, qonşuluqda Rusiyanın simasında yeni bir avtoritarizm, totalitarizm mərkəzinin peyda olmağının görə bilmirdilər, yaxud da ona adekvat cavab verə bilmirdilər. Həm də özləri çox zəif bir vəziyyətdə idi. İndi Rusiya-Ukrayna savaşı dünyanı o mənada dəyişib ki, bir, Qərb Rusiyanı azacıq səy göstərməklə möhkəm şəkildə sıxışdırıb və onu azacıq səylərlə məğlub edə biləcəyini artıq hiss edir. Yəni, özü şəxsən heç bir savaşa girmədən, sadəcə ümumi daxili məhsulunun 0,2, 0,25 hissəsini Ukraynaya ardıcıl kömək eləsə, özü heç bir itki vermədən belə o dünya ağalığı fikrinə düşmüş, iki super dövlətdən biri olmaq iddiasına düşmüş Rusiyanı məğlub edə bilər. Görünür ki, Qərbdə ən azı hamı belə bir gücə sahib olduğunu bilmirdilər.
Qərb texnoloji baxımından Rusiyadan nə qədər üstün olduğunu indi bu savaşda gördü. Maliyyə baxımından nə qədər üstün olduğuna əmin oldu. Siyasi institutlarının nə qədər üstün olduğunu gördü. Və gözümüzün qabağında Avropa İttifaqı böyük bir inkişaf mərhələsi keçdi. Bu bir neçə ilin ərzində Avropa Birliyi bəlkə də adi qaydada müharibəsiz 30-40 ildə keçəcəyi bir mərhələ inkişaf mərhələsini keçir. İndi Avropa Birliyi tam ciddi bir təşkilatlanmış qüvvədir, hərbi gücdür Avropa Birliyi. Hətta elə bir hərbi gücə çevrilib ki, Avropa Birliyi hətta ABŞ-sız belə Ukraynanın müdafiəsini öz üzərinə götürmək və Rusiyanın ekspansiyasını durdurmaq qüdrətini özündə hiss edir. Və buna belə deyək, B planlarında hələ də hazırlaşırlar. Demək, ABŞ-dakı seçkilərin nəticələrindən asılı olaraq. Ona görə bu dəyişib. İndi Avropa Birliyi həmin o sanksiya ilə Azərbaycan hakimiyyətini təhdid edənlər başa düşürlər ki, onlar nəinki 10 milyonluq çox az imkanları olan Azərbaycanın balaca avtoritar rejiminə qarşı, hətta böyük güc olan Rusiya avtoritarizminə qarşı sərt tədbirlər görə bilirlər və onları müəyyən bir məqamlara qədər məcbur eləyə bilirlər. Bax, birinci dəyişən məsələ bundan ibarətdir. İkinci dəyişən məsələ. Deməli, əvvəllər gəlin, baxalım biz Azərbaycanın yerləşdiyi regionun geopolitikasına. Azərbaycan hakimiyyəti, indi bir çoxları da, məsələn, indi sizin sualınız mənə imkan verir ki, o mövzuya da keçim. İndi burada Azərbaycanda siyasətin o dərinliklərini bilməyən, o cümlədən geopolitikanın regionda necə dəyişdiyini tamamilə müstəqil şəkildə təhlil eləmək imkanı olmayan bir sıra adamlar bütün deməli o aqressiyasını yönəldir. 30 il ərzində Əliyevlər hakimiyyətinə qarşı müqavimət göstərmiş həmin bu fədakar insanlara ki, niyə görə 30 il ərzində dəyişiklik olmuyor. Gəlin biz o 30 ili qısaca bir təhlil eləyək. Xüsusilə İlham Əliyevin iqtidarda olduğu son 20 ilə baxaq. İlham Əliyevin rəhbərliyi elədiyi avtoritar Azərbaycan necə bir coğrafiyada yerləşirdi? Bir tərəfində qeyri-demokratik avtoritar İran hakimiyyəti, o biri tərəfində tam avtoritarlaşmağa doğru gedən Rusiya hakimiyyəti və çox təəssüf ki, son illərində, bir neçə il ərzində Türkiyənin özündə də Rusiyaya yaxınlaşma və avtoritarizm tendensiyaları var idi. Və belə bir üçbucağın içində Azərbaycan hakimiyyəti özünü sərbəst hiss edirdi. Cənubi Qafqazdakı digər qonşularımız da ya elə, ya belə Rusiyanın nəzarətində idi. Gürcüstanın ərazilərini gilib parçalamışdı, öz bazalarını qurmuşdu. Ermənistanı da tam özünə bağlayıb forpos kimi istifadə edirdi. Və Qarabağ münaqişəsindən də istifadə edib Azərbaycanın da başına istədiyi oyunu gətirə bilir. Belə bir məqamda əlbəttə ki, nə beynəlxalq aləmin Azərbaycana nüfuz eləmək imkanları böyük deyildi, nə də ölkə ictimaiyyəti olaraq bizim bütün o negativ tendensiyaların hamısını dəf eləməyə gücümüz çatmırdı. İndi görün necə dəyişib vəziyyət. Deməli, indi İran heç vaxt olmamış qədər təcrid olunub, zəiflədilib və Azərbaycan hakimiyyəti ilə də münasibətləri xeyli dərəcədə çorlanıb. Hətta belə deyə, güclü olsa belə Azərbaycan hakimiyyətini qoruyacaq, inanmıram ki, bir niyyətində olsun. Hər halda münasibətlər elə deyil. Rusiya, bu barədə tez-tez danışır. Rusiya öz başının hayına qalıb. Elə günə qalıb ki, hətta İlham Əliyevdən kömək istəyir. Deməli, ona görə Rusiya özü də, elə biz bu günlərdə Azərbaycandan, Qarabağdan Rusiya ordusunun çıxmağını da müşahidə eləməkdəyik. Bunun özü də həmin o Rusiyanın zəifləməsinin göstəricisidir. Rusiya indi özünü qoruyub saxlamaq haqqında düşünür. Nəinki o böyük imperiya qurmaq, hətta MDB məkanı düz oyunda onun minimum vəzifəsidir ki, oranı heç olmasa saxlasın. Amma bəd ayaqda onu da buraxmağa hazırdır ki, özünü qoruya bilsin. Yəni, Rusiyanın özünün mövcudluğu və bütövlüyü masadadır artıq. Yəni, bu dərəcədə Rusiya çox çətin bir vəzifədə düşür və yeri gəlmişəm burada elə bir möhtərizə açım. Qısaca deyim ki, indi son günlərdə elə bu gün məlumat yayıldı ki, ABŞ bu son 2 il 2 aylıq davam edən müharibədə ilk dəfə birdən-birə 6 milyard dollarlıq silah paketi hazırlayır Ukraynaya. Nədir bunlar? Patriot raket sistemləridir. Deməli F-16-ların atacağı raketlərdir, uzaq vuran raketlərdir və s. Deməli, indi böyük bir hazırlıq gedir ki, əsl böyük müharibə əleyhindən sonra başlayır Rusiyaya qarşı. Yəni indi bundan sonra artıq Ukrayna səmasını çox ciddi şəkildə Patriot sistemləri mühafizə eləyəcək.
Ukrayna səmasında F-16'lar meydan sulayacaq. O havadakı üstünlük Rusiyanın əlindən çıxacaq. Qara dəniz donanması itirilib, demək olar ki, bitiriləcək. Və belə bir vəziyyətdə Rusiya indi Azərbaycanda ya da başqa bir ölkədə jandarmlıq eləmək imkanı varmı? Heç o Ermənistan hansı ki ovcunun içində idi? Ermənistanın iqtisadiyyatı 70% Rusiyadan asılı idi. Orada hərbi bazası var, sərhədinə də o baxır. Heç orada o siyasi hakimiyyəti həll edə bilmədi. Deməli, Rusiya da o deyil. Bizə Azərbaycanın ən böyük təsiri olan və bizim güvənc yerimiz olan qardaş Türkiyədə özünü təkamül yolu ilə yenidən qayıdıb ənənəvi siyasətinə. İndi Türkiyə daha çox ənənəvi olaraq qərbin bir parçasıdır. Rusiya ilə olan o xüsusi yaxınlaşma artıq soyudu. Bundan əvvəl vurguladım mən. Bu ilin əvvəlindən 30% Türkiyə-Rusiya ticarəti azalıb. Türkiyə artıq o sanksiyalara qoşulub. Türkiyə ABŞ başda olmaqla qərblə münasibətlərini normallaşdırır, yaxşılaşdırır. Türkiyə indi o Türkiyədir ki, Avropa İttifaqına tam üzvlüyü özünün strateji vəzifəsi elan edir. Və nəticədə necə bir, deməli, indi bir biz geopolitik vəziyyətə gəlib çatmışıq. İndi bizim sərhədimiz, 5 ölkə ilə sərhədimiz var. Onun, deməli, ikisinin namizədlik statusu var Avropa İttifaqına. Birinin də de-facto var, Ermənistanı nəzərdə tuturam, o da olacaq. Deməli, 5 bizim sərhəd ölkəmizin 3-ünün istiqaməti Avropa İttifaqınadır. O biri ikisi isə öz başının hayındadır. Onlarla bağlı əməliyyat gedir, hələ bilinmir yerində nə çıxacaq. İndi siz təsəvvür elədinizmi? 5 il, 10 il, 15 il bundan qabaqla indinin geopolitikası necə dəyişdi? Ona görə bunun hamısı öz təsirini göstərir. Yəni, dünənə qədər eləyə bilmirdilər, amma indi eləyə bilirlər. Bu məsələlər var. Nəhayət, bunu açıq demək lazımdır ki, həm sosial şəbəkələrin inkişafı, həm də Rusiya-Ukrayna savaşının təkanı ilə dünya siyasətində, qərb siyasətində idealizm üstəliyib. Yəni, hər şey maraqla müəyyənləşmir. Artıq idealizm, insanlıq, dəyərlər daha üst qata çatmağa başlayıb. Burada bilirsiniz həm də nə təkan verdi? Qərb siyasətçiləri də elə xalqı da gördü ki, Rusiya-Ukrayna savaşı başlayan kimi, bütün avtoritar rejimlər, diktaturalar hamısı oldu Rusiyanın dəstəkçisi. Siz fikir verin, heç bir demokratiya Rusiyaya kömək eləmir. Harada bir diktatura varsa heç fərq eləməz. O diktatura Latin Amerikasında da ola bilər, Afrikada da, Asiyada da, Cənubi Qafqazda da, hətta Avropanın içində də, Belarus kimi, harada diktatura varsa o diktaturaların hamısı Rusiyanın yanında oldu. Və həmin bu tezis ki, bunu əvvəllər politologlar, elm adamları deyirdilər ki, demokratiyalar təhlükəsizlik üçün daha əlverişlidir, onlar vuruşmurlar, onlar savaşı can atmırlar, bu həyatda göründü. Həyatda göründü. Ona görə də bu həm də artıq qərb dünyasının həyatı marağıdır ki, demokratikləşmə böyüsün, artsın, bütün ölkələr demokratikləşsin. Çünki o zaman savaşlar olmayacaq. Çünki demokratiyalar vuruşmurlar bir-birlərinə. Deməli, bu baxımdan da dünyada çox şeylər dəyişib. Ona görə də əlbəttə ki, əziz həmvətənlər, biz bilməliyik ki, əlbəttə bizə münasibət dəyişib, əlbəttə o zamanlar keçmişdə qalıb. Mən indi xatırlayıram, həm də ürək ağrısı ilə xatırlayıram. Biz elə zamanlardan keçmişik ki, burada seçkilər saxtalaşdırılırdı və həmin seçki saxtakarlığından sonra çox nüfuzlu qərb institutları Azərbaycan demokratiyaya doğru daha bir addım atdı açıqlamalarını verirdilər. Bilirsiniz, ola bilsin ki, bəlkə də bu dəyişikliklərdə bir faktorun da rolu olub. Azərbaycan hakimiyyəti mümkün olan bütün yalanların hamısından istifadə elədi ötən illərdə. Bilirsiniz, bir müddət İlham Əliyev hakimiyyətə təzə gələndə uzun illər onun təbliğatını apardılar ki, bu gənc adamdır, islahatçıdır, amma köhnə komanda mani olur, biraz gözləyin, hər şey yaxşı olacaq. Bir neçə il bununla aldatdılar. Ondan sonra deməli, bu məşhur Səməd Seyidovun tezisi ortalığa düşdü ki, biz regionda Rusiya ilə İran arasında sendviç kimiyik. Biz orada çox belə demokratiya adası olsaq, filan olsaq, bizi basıb yiyərlər, ona görə də bizə dəyməyir. Biz bir təhər özümüzü saxlayırıq orada, güya ki, qərbin müttəfiqi kimi. Nə var, nə var? Çünki biz sizə neft-qaz satırıq, Əfqanistanda bu beynəlxalq koalisiyaya kömək eləyirik və bu bəsinizdir yəni. Bir müddət bununla yola verdilər. Sonra nə bilim, beynəlxalq terrorizmlə mübarizədə koalisiyaya qoşulduq, biz yenə işimiz olmasın, bununla yola verək. Bütün yalanların hamısından istifadə ediblər, bilirsiniz. Ən axırda da deyirdilər ki, hakim komandada hansısa xüsusi bir tip mühafizəkarlar var, onlar qoymur islahatların olmağına. Bu seçki saxtakarlığı da onların işidir. Bu işgəncələr də onların işidir, onları təmizləyək. Hə,
həm izlədilər. Bütün kadrlar gəldi Paşa Holding'dən. Demək olar ki, bütün komanda, hamısı o dırnaq arası oldular islahatçı. Əvvəllər belə təqdim edirdilər də. Amma heç nə dəyişmədi. Əksinə, hər şeyin miqyası artdı. Korrupsiyadır, miqyas daha da böyüdü. İşgəncədir, miqyas daha da böyüdü. Həbs, miqyas daha da böyüdü. Və ona görə artıq Azərbaycan hakimiyyətinin o yalanları da qutardı. Bu gün artıq heç bir vəd verə bilmir, heç bir yalan danışa bilmir. Hər şey göz qabağındadır. Yəni dalana gəlib çatıb. Ona görə də hesab edirəm ki, bu gün dünya birliyinin Azərbaycan hakimiyyətinə münasibətinin dəyişməsi situativ deyil, müvəqqəti deyil, kiminsə şəxsi münasibəti ilə bağlı deyil. Artıq dünyanın, xüsusə bu regionun inkişafının o mərhələsi gəlib çatıb ki, Azərbaycandan və Cənubi Qafqazdan həqiqətən də demokratikləşmə tələb olunur. Bu bizim xalqımız üçün yaxşı imkanlar yaradır, amma əlbəttə ki, heç bir imkan özün təşəbbüs göstərməsən reallığa çevrilmir.